Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Ermənistan-Rusiyada keçiriləcək və gələcəyin oyunları 2024 beynəlxalq turnirində iştirak etməyəcək. Xəbər verir ki, bununla bağlı Sputnik Armeniya məlumat yayıb. Qeyd olunub ki, ölkə oyunlara dəvət alıb, lakin qeydiyyatdan keçməyiblər. Qeyd edək ki, gələcəyin oyunları rəqəmsal yarışma fevralın 21-dən martın 3-dək Rusiyanın Kazan şəhərində keçiriləcək.